2020-ci il Hyundai Santa Fe. 62 min mil yürüyüşlə 7100 dollar start qiymətinə maşın auksiona çıxır. Maşın 2 motordur. Arxa buferə ehtiyacı var. Krulo, bir də bagaj qapısında dəmirçi malyarlıq iş var. 4 dənə də stopa ehtiyacı var arxa. Qapı ruçkasına, qapının aşağı kantına. Kör nöqtə açarsı daxil olma, panorama lük, maşının ön hissəsində zədə yoxdur. Qara dəri salon, xətti izləmə, Stenikin elektron idarə olunması, multirul, elektron pribor, CarPlay dəstəkləyən monitor mövcuddur. Kablosuz şarj olma da var. Stenikin isidilməsi də mövcuddur maşında. Maşın salonu səliqəlidir. Buradan da VIN kodu qeyd edirik.